Çox adam bilməz. İranın ən məşhur yeməklərindən biri olan Təbrizin qədim küçə başlarına dayanır. Küftə Təbrizi sadəcə bir yemək deyil. O, Azərbaycan xalqının yaradıcılığı, iqtisadiyyatı və mədəniyyətinin qarışığıdır. 18-ci əsrdə Təbriz İranın ən böyük aşbazlıq mərkəzlərindən biri idi. Elə bir küftə düzəltdilər ki, içi dolu, özü böyük və hər ailə üçün bir qürur məsələsi idi. Qədimlərdən bir məsəldə deyilir: küftəni va eləmə, adamın abrusu olar. Bugün də o küftə eyni fəxrlə həm evlərdə bişirilir, həm də beynəlxalq restoranlarda təqdim olunur. Əgər sən də Azərbaycan yeməklərinin əsl tarixini bilmək istəyirsənsə, bu səhifəni izləməyi unutma.